Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Dilşinas alim, əməkdar elm xadimi, dövlət mükafatı laureatı Profesör Əlövsət Abdullayev vəfat edib. Qafqazinfo xəbər verir ki, Əlövsət Abdullayev çoxsaylı elm əsərlərin müəllifidir. O, Bakı Dövlət Universitetində və Türkiyənin müxtəlif universitetlərində professor, dekan, prorektor vəzifələrində çalışıb.